İsmailı sakini həmkəndlisinin avtomobilini atəşə tutub. Hadisə İsmailı rayonunun Namazgah kəndində qeyd alınıb. Kənd sakini Qalib Mürsəlov, ov tüfəngindən açdığı atəşlə həmkəndlisi Fərman Mirzəzadəyə məxsus Niva markalı avtomobilə qismən ziyan vurub. İsmailı rayon polis şöbəsinin əməkdaşları tərəfindən xuliqanlığı törətməkdə şübhəli bilinən Qalib Mürsəlov saxlanılıb və ondan sənədləri olmayan İJ markalı ov tüfəngi götürülüb. Faktla əlaqədar Cinayət Məcəlləsinin 221-ci maddəsi ilə cinayət işi açılıb. Gəlir millətin məşaqçılığı eləyir, cəmaatın elə bir anasına, bacısının yanında söhür-sat söhürür, içir, piyan olur, ona göre eləmişəm, yəni peşman deyiləm, mən öz şərəfimi qorumuşam, həmişə də qoruyacam, mən peşman deyiləm. İsmail rayonunun Namazgah kənd sakini Mursalov Qalib Teymuroğlu yaşadığı kənddə, küçədə həm kəndisi Mirzadə Fərman Firuddin oğlu ilə narazılığı bəhanə edərək heç bir əsaslı səbəb olmadan özünə məxsus of tüfəngi ilə Fərman Mirzadəyə məxsus Niva markalı avtomobilə 3 dəfə atəş açaraq sonuncunun avtomobilini zədələməklə xulqanlıq cinayətini törətmişdir.